Bura Qaraçayın Quba rayonu ərazisindən keçən hissəsidir. Məhz bu ərazi də daş karxanalarının fəaliyyəti nəticəsində çay məcrasının dərinə düşdüyü ərazilərdən biridir. Hazırda gördüyünüz bu hissə hətta 30 metrədək dərinləşib. Əlbəttə bu da həm ekologiyaya, həm də kənd təsərrüfatı sahəsinə ciddi ziyan verir. Aparılan monitoringler onu gösterir ki, çay məcralarında karxanların fəaliyyəti ümumilikdə regionun hidrogeoloji şəraitinə mənfi təsir göstərir. Belə ki, mənbəyi bu çaylar olan yeraltı sular hazırda əksinə olaraq çayları qidalandırır. Mütəxəssislər deyirlər ki, çay məcrasının dərinləşməsi uzun müddət davam edərsə, daha ağır fəsadlara səbəb ola bilər. Həddindən artıq istismar zamanı çay dərəsi kəskin şəkildə dərinləşmişdir. Bu dərinləşmə həmin ərazilərdə səhralaşmaya, uçqun proseslərinin baş verməsinə, əkinə yararlı torpaqların azalmasına, bağ sahələrinin uçquna məruz qalmasına gətirib çıxarır. Eyni zamanda çay sularından istifadə çətinləşir. İçməli və suvarma suyunun çatdırılmasında da böyük maneələr yaradır. Çay məcrasının dərinləşməsi artıq bəzi ərazilərdə fermerlərin suvarma suyu ilə bağlı çətinlikləri yaranıb. Uzun zamandır bu daş karxanalarının fəaliyyəti nəticəsində su bəndləri daha az səviyyəyə çökür. Əvvəl təqribən 3-5 metr dərinliyində su qalırsa, indi 20 metrə qədər fərq edir. O yüzden susuzluqdan əziyyət çəkməyimiz biz fermerlər üçün biraz çətinliklər yaradır. 20 metr, 25 metr, bəzi yerlər 30 metr də var. İndi təsəvvür edin, 30 metrdən mən suyu necə çıxarmalıyam ki, o hündürlüyə nə ilə çıxarmalıyam birincisi? Bu mənim üçün əlavə xərcdir. Mən o suyu necə istifadə edeyim sonra? Mən o xərci sonra necə ödeyim? Necə qazanım? Necə deyərlər, gəlir əldə edeyim? Belə halların qarşısının alınması məqsədilə Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin monitorinqləri davam edir. Ən böyük çay yatağlarından Quba rayonu, Quba Xaçmaz rayonu, İmişli rayonu və Tərtər rayonunda baxış keçirilmişdir. Baxış keçirilən zamanı orada fəaliyyət göstərən karxanaların nəinki həm çay yatağlarına, həm də hüquqi pozuntuları aşkarlanmışdır. O hüquqi pozuntularına dair biz bu 2 il ərzində baxışdan sonra müvafiq icra orqanlarına, yəni hüquqi mühafizə orqanlarına göndərilmişdir. Monitorinqlərin artıq müəyyən nəticələri də var. Baş prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsi tərəfindən aparılan araşdırma nəticəsində Quba rayon ərazisində yerləşən Mirzə Qışlaq, Talabı Qışlaq, Qaraçay və Qudyalçay qum çınqıl yataqlarında qanunsuz qum hasilatı nəticəsində təbiətə ümumilikdə 1 milyon 144 min manat ziyanın dəyməsi müəyyən edilib. Fakt üzrə Cinayət Məcəlləsinin 188, 255 və 308-ci maddələri ilə 5 cinayət işi başlanılıb. Amma istənilən halda belə hadisələr təkcə qanunlarla həll edilmir. İnsanların təbiətə həssas münasibəti də zəruridir. Çünki biz də təbiətin bir parçasıyıq. Röya Qarabağlı, Elnur Teymurov, Elçin Qurbanov, Samir Oruc, ASTV Xəbər.